Hello, salam. 4. sinif ingilis dili dərsliyinin 24-cü dərsini keçirik. Unit 8, Lesson 1, 8-ci bölmə, dərs 1. Başlığımız In the playground, oyun meydançasında. Birinci tapşırığa baxırıq. Match the games to the pictures. Oyunları şəkillərlə birləşdirin. Baxaq, Leapfrog. Leapfrog Azərbaycanca mollamindi oyunudur. 5-ci şəkilə uyğun gəlir. Hide and seek, gizlənpac. 8-ci şəkilə uyğun gəlir. Tag, qaçdı tutdu oyunudur. 3-cü şəkilə uyğun gəlir. Jigsaw puzzle. Buna Azərbaycanca da puzzle deyirlər. Səhv eləmirəmsə yapbozda deyirlər. 2-ci şəkilə uyğun gəlir. Chess, şahmat. 7-ci şəkil. Bowling. Bowling oyunudur. 1-ci şəkil. Hopscotch. Klas-klas deyirlər. 4-cü şəkilə uyğun gəlir. Computer games. Kompüter oyunları 6-cı şəklə uyğun gəlir. İkinci tapşırığa baxırıq. Look at the table and say what games you play alone or with friends. Cədvələ baxın, hansı oyunu dostlarınızla oynayırsınız, hansı oyunu tək oynadığınızı deyin. Chess, şahmatdır. İki nəfərlə oynanılır, ona görə with friends-i seçirik. Leapfrog, mollamindi oyunudur, yenə də iki nəfərlə oynanılır ən azı with friends. Jigsaw puzzle. Puzzle oyunudur, tək oynamaq olur. Ona görə alone-a aiddir. Hide and seek, gizlənpaç oyunudur, with friends. Hopscotch, klas oyunudur, tək oynamaq olur. Ona görə alone. Tag, qaçdı tutdu oyunudur, with friends, dostlarla oynanılır. Bowling, tək oynanılır, ona görə alone. Computer games, kompüter oyunları tək oynanılabilir, ona görə alone. Daha çox aydın olsun deyə mən demək bu oyun adlarını qruplaşdırmışam. With friends, dostlarla oynanılan oyunlar. Alone, tək oynanıla bilən oyunlar. Üçüncü tapşırığa baxırıq. What can you see in the playground? Oyun meydançasında nə görə bilirsiniz? Read the text and point to the words in the picture. Mətni oxuyun və sözləri şəkildə göstərin. In the playground, oyun meydançasında. It's a beautiful day in the park. Parkda gözəl gündür. The sun is shining. Günəş parlayır. Shine, parlamaq deməkdir. In the middle of the playground, there is a pink roundabout. Oyun meydançasının ortasında çəhrayı fırlanğac var. Və yaxud da dairəvi yerlənçək də deyə bilərik. Roundabout, fırlanğac və ya dairəvi yerlənçək deməkdir. On the left of the roundabout, there is a green slide. Fırlanğacın solunda yaşıl sürüşkən var. Slide, sürüşkən deməkdir. A boy and a girl are on the roundabout. Bir qız və bir oğlan fırlanğacın üstündədirlər. They are very happy. Onlar çox xoşbəxtdirlər. A boy is going down the slide. Oğlan sürüşkəndən sürüşür. Down aşağı deməkdir. Going down, yəni aşağı doğru sürüşür. On the right of the roundabout, there are two yellow swings. Fırlanğacın sağında iki sarı yerlənçək var. Swing, yerlənçəkdir. A girl is on the swing. Bir qız yerlənçəkdə yerlənir. The children like to play in the playground. Uşaqlar oyun meydançasında oynamağı xoşlayırlar. Dördüncü tapşırığımıza baxırıq. Look at the pictures, şəkillərə baxın. Read the sentences and remember the rules. Cümlələri oxuyun və qaydaları yadınızda saxlayın. Birinci şəkilimizə baxırıq. Don't stand or run in front of the swings. Yerlənçəyin önündə dayanmayın və ya qaçmayın. Never push other children. Heç vaxt başqa uşaqları itələməyin. Push itələmək deməkdir. Put all your rubbish in the bin. Bütün zibilinizi zibil qabına atın. Zibil qabı rubbish bin'dir. Always wait for your turn. Həmişə öz növbənizi gözləyin. Turn növbə deməkdir. Keçirik digər səhifəmizə. Bugün olan sonuncu səhifəmizdir. 5-ci tapşırığa baxırıq. Match the pictures to the words or phrases. Read and learn the poem. Şəkilləri sözlərlə və ya söz birləşmələri ilə birləşdirin, şeiri oxuyun və öyrənin. Birinci şəkilimizə baxırıq, uyğun gəlir D variantı, laughing, gülən,
deməkdir. İkinci şəklimiz playing football, futbol oynayan. Üçüncü şəklimiz görürük yerlənəcəkdə qızdır. Demək ki, B variantı uyğun gəlir. Swinging, yerlənən. Dördüncü şəklimizə baxırıq. Playing with a toy car, oyuncaq maşınla oynayan. Gələk şeirimizə. Playing in the playground, oyun meydançasında oynamaq. Ola bilsin ki, şeir kimi tərcümə edə bilməyəcəm, ancaq çalışacağım yetər qədər aydın izah edəm. Playing in the playground, having lots of fun. Playing in the playground, good for everyone. Oyun meydançasında oynamaq, çox əylənmək, oyun meydançasında oynamaq hər kəs üçün yaxşıdır. Laughing in the sunshine, do it every day. Günəş şüasında gülmək, hər gün bunu edin. Playing in the playground, lots of games to play. Oyun meydançasında oynayarken çox oynanmalı oyunlar var. Swinging in the playground, playing football too. Oyun meydançasında yerlənmək, həmçinin futbol oynamaq. Playing with a toy car, lots of things to do. Oyuncaq maşınla oynamaq, həmçinin edilməli çox şey var. 6-cı tapşırığa baxırıq. What do the children like doing in the pictures? Şəkillərdəki uşaqlar nə etməyə xoşlayırlar? Example, nümunə kimi yazıblar. The children in picture 2 like playing football. İkinci şəkildəki uşaqlar futbol oynamağı xoşlayırlar. Digər şəkilləri isə gəlin biz təsvir edək. Deyə bilərik. The children in picture 1 are laughing. Şəkil 1-dəki uşaqlar gülürlər. The girl in picture 3 likes swinging. Şəkil 3-dəki qız yerlənməyi xoşlayır. The boy in picture 4 likes playing with a toy car. Şəkil 4-dəki oğlan oyuncaq maşınla oynamağı xoşlayır. 7-ci tapşırığa baxırıq. Write a short paragraph in the playground. Oyun meydançası adında kiçik paragraf yazın, qısa paragraf yazın. Bu cür dialog yazmışam. Kim istəsə bu cür yaza bilər, kim istəsə hekayə kimi yaza bilər. Məsələn, Akif, what do you like doing in the playground? Akif, sən oyun meydançasında nə etməyə xoşlayırsan? Cavab verir, I like swinging and playing football. Mən yerlənməyi və futbol oynamağı xoşlayıram. What about you? Bəs sən? I like swinging and playing volleyball. Mən yerlənməyi və voleybol oynamağı xoşlayıram. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye.